Sonuncu papirosun nəğməsi. İndi barmaqlarım səs kimi titrək. Uzun səkilərin uzun yuxusu sonuncu qatarı yola salan tək. Yola salacağım son papirosun. Quru gözlərimə birdən yaş dolar. Birdən kövrələrə tənhalaşaram. Bu öcək şəhərdə bütün daşlara, bütün ağaclara doğmalaşaram. Hanı məni sevən? Hanı mən sevən? Ürəyim yeriklər addım səsinə, bir vaxt qapısını çırpdığım evin həsrətlə baxaram pəncərəsinə. Tutar boğazımı qəhər bu gecə, çağırsam bir kimsə hay verməz mənə. Sevgi ilə doludur şəhər bu gecə, niyə o sevgidən pay verməz mənə? Sevgi ilə doludur bu şəhər bu gecə, niyə o sevgidən pay verməz mənə? Niyə o sevgidən pay verməz mənə? Gecə baxdı gülər utancağında, görməzlər yuxuda sevişənləri, yerə düşər səhər duracağında yuxu qatarların sərnişinləri. Səhər açılar səhəri, hər səhər kimi ən qatı papiros çəkənlərin də yenə ilk papiros, ilk əsgər kimi ölər barmaqların səngərlərində. Yenə ilk papiros, ilk əsgər kimi ölər barmaqların səngərlərində. Ölər barmaqların səngərlərində.